از تماشاچılar برنامه همبستگی انسانی خوش gəlibsiniz. Mən ایرج رضایی Arışası otaq fərmanda sizə salam arz edirik. Bu günləri İsfəndin 3-ü 1397-dir. Bu günləri برنامه həmbəsini istəyirik, ixtisas vermişik. Bu mövzuya ki, müəllimlər və kارgərlərin etirazları Azərbaycanda qüdrətlənir və qüdrət tapıbdır. Həman cərəyanında bu neçə həftənin içində Azərbaycan şəhərlərində çox etirazlar, müəllimlər və kارgərlər etirazlar اوج tapıbdır və qüdrət tapıbdır və nişanı bariz bombast rejim və fروپاشی iqtisadi rejimdir. Mən bir neçə nümunə Azərbaycan şəhərlərində və karxana qismətlərində işarə edirəm ki, bunlar həttəmən eşidibsiniz. Təbrizin روغن نباتی زنجاندا، بلبرین سازی تبریزده، سیمان صوفیان، راه آهن عجبشیر، جلفان مرند و تبریزده، müəllimlərin etirazları Ümumiyyədə Ərdəbildə və sair qismətlərdə ki, həttəmən eşidibsiniz və cərəyandasınız. Bu etirazlar yuxarıya qalxıb və qüdrətməndili qabağa gedir. Bu mövridlərdə Faraz Azadini dəvət eləmişik. Bizlə olsun ta bərnamədə bu mövzularda söhbət edək. Fəraz Azad برنامه همبستگی انسانی xoş gəlibsiniz. Çox məmnun, mən də salam arz edirəm sizə və əziz tamaşaçılar. Fəraz Azad, illətin nəminədir Azərbaycan şəhərlərində əlan bu etirazlar yuxarı çıxıbdır və qüdrətmənd qabağa gedir? Mühimtərin amili ki, bais olur karşılar indi bu cür vəsi surətdə və bəxşən bəzi vaxtlar həmahəng neçə dənə şəhərdə با همراه اعتراض حرکت‌های alırlar. İlləti budur ki, واقعا bahalıq və واقعا fəlakət iqtisadi kamilən İranın camiasında və müşəxəsən Azərbaycanda da elə fərq eləmir. واقعا cəmaətin zindəcanlığını da kamilən bombastə yetiribdir. Hüquqlar hamısı 4 bərabər, 5 bərabər xətt fərqinin aşağısında və çoxlu kərxanalarda kارgərlər ixrac olurlar, kارgərlərin hüquqlarını bir moğay vermirlər. Bir də məsələn 6 ay, 7 ay kارgərlərin hüququnu vermirlər, 20 ay biyməsini pərdəxt eləmirlər. Bu müəllimlər, bazı şəxslər və hər hal 4 bərabər, 5 bərabər xətt fərqinin aşağısındakı hüquqlarını zindecanlıq edəmirlər. Belə demək olar ki, cəmaət bu günləri heç çarəsi yoxdur, bələnci edə bilər, zindecanlıq edir. Və öz zindecanlığından istəyir difa edir, özünün, xanavadəsinin zindecanlığından difa edir. Məcburdur gəlir eşiyə, etiraz edir xiyabanda və fərmandarı qabağında, ustandarı qabağında, amuşpərvərişin qabağında biləxərə öz etirazını ya da mən edə bilmirəm yaşayam. Mən bu hüquqla da yaşaya bilmirəm. Əgər sən bu olmanı bir dənə nümayəndəyi məclis ayda 30 milyon tümən, ya bir dənə bu olmanı vəzir ayda 50 milyon tüməndən zindecanlıq edirsən, mən də bu camiənin adamıyam, mən də istəyirəm yaşayam və vaxtən də eləyə bilmirəm ki, yaşayam. Mən ki, eləyə bilməyəcəm ayda bir yol evimə meyvə alam, eləyə bilməyəcəm ayda bir kilo ət alam, hüquqla eləmək olmur. Buna görə məcbur olur çıxayışıya və etirazını vəsi surətdə eləmək. Fəraz Azadə, etirazlar biləxərə oftıxizi var idi, biləxərə çox müddətlər qabağa gəlib ki, etirazlar biraz gəliblər qabağa və biləxərə Cumhur-İslami başa gələndən etiraz vardı. Əlan nə cür görürsünüz? Yəni o keyfiyyət ki, etirazlarda vardır, aya mütəfavitdir? Niyə mütəfavitdir bu etirazın keyfiyyətləri? Baxın, indələn vaqiyyət budur ki, pişrovan bu etirazlarda, yəni etirazların qabağa düşənlərində ki, kارgərlərin içində və ki, müəllimlərin və bazı şəxslərin içində bu pişro adamlar az təliq medya ictimai və ba istifadə az internet və fəsai məcazi bir-birlərinə ünlənirlər və özlərinə bir təşəkkül üzərdirlər. Yəni, biz bendoyu budur deyə bilirik ki, əgər birdən Əhvazda və ya Həftəbədə və ya Tehranda bir yuxarı keyfiyyətdə kارgərlər və müəllimlər və danışıcılar var, çıxırlar etiraza, mütəşəkkil və sazman yaftə bir işlər görürlər. Xud bu sazmandeyi təsir qoyur ayrı yerlərə. Yəni, indi o zaman bir də ki, fərzən məsələn Tehrandakı kارgər bura məclisin qabağında, idarəyi karın qabağındakı də etiraz edir və Təbrizdəki kارgərin xəbəri olmuyor. Təbrizdəki kارgər də eyni
بیدن görürsən bulbring سازی تبریز durucu karşılar taraftarların qabağında etiraz edir. Ya fərzən məsələn proje Aysal durucu üstündarın qabağında deyir adama 7 ay hüquq alamır. Gəlir üstündarı qabağında. Baxın etirazı mühit işdən çəkir hara mühüm dərin orqanهای bəsə dövlətçi fərmandarı ola, üstündarı ola, idarə olunmuş qüvvəçi ola, idarə karın qabanı bunları در حقیقت hardan öyrəşir? Tehrandakı Pişo Kargərinin hərəkətindən öyrəşir. Əhvazdakı və ya Həftəbədəki kargər ki köklür xiyabana və cəmaati çəkir xiyabana öz etirazından himayət eləmək üçün Təbrizdəki kargərdə bundan öyrəşir. Bu gün daha bir rəbti deyil, yəni bu etirazlar bir-birlərinə, kamilən etirazlar bir-birlərinə dünyəlidir. Bir də biz görürük ki, Rahənin kargərləri bunların bir tane sərtasəri təşəkkülləri var. Bu sərtasəri təşəkkülün adı benamı şورای هماهنگی کارگران و کارکنان خط و ابنیه راهن ایرانdır. Bunlar bir de mesela bir seri neçə ay bundan qabaq nəzdik 45 şəhərdə həmahəng və həmzəman və sərtasəri bir etiraz əlqıdırlar. Buna görə görürsən Təbrizdə də birdən Təbriz, Mərənd, Culfa, Əcəbşir gördü də həmzəman 600 dənə kargər gəlirlər. Hərəsi öz idarə rahənin qabağında etiraz edir və etisab edir və təəssüf edir. Buna görə mən fikir edirəm ki, gələn o zəhval vücud ki, kamilən keyfiyyət mübarizat bedəlin irtibatları ki vardır, pişro adamların aralarında, keyfiyyət mübarizat da o qədər fərqi yoxdur. Tehranla, Əhvazla, ya bir də məsələn Həftəbə ilə Təbrizin və ya məsələn Roğanəbati Zəncanı. Roğanəbati Zəncan daha kərxanların içində qalır. Durur gəlir şəhərin içində, üstündarının qabağında da etiraz edir. 6-cı günündə əvvəl İsfəndə, baxın Roğanəbati Zəncan 6 gün poşt sərhəm gəlibdir fərmandarı və üstündarı Zəncanın qabağında. Bu nişan verir ki, kamilən təsir alır və keyfiyyət mübarizat və sazmandeyi mübarizat kamilən mütəfaviqdir. Bəli. Bu qabağa getmək, qüdrətli pişrəvi eləmək, etirazlar nə qədər fikir edirsiniz ki, Cümbüş sərnüquni ilə düyünlənibdir və irtibatı var, rəbti var? Cümbüş sərnüquni, yəni o ki, biz buna deyirik Cümbüş sərnüquni, ya bu cəmaat tökülə tamam İranın şəhərlərində eşləyər və necə bildirəli qey ayında 100 dənə şəhərdə cəmaat hamısı töküldə eşləyə və dedilər ki, Cümbüş İslamlı istəmirik. Buna deyirik Cümbüş sərnüquni. Bu Cümbüş sərnüquninin fəalları və hidayət edənləri və pişo adamları ki, xiyabanda etirazları hidayət edirlər və sazman verirlər və rəhbərlik edirlər. در həqiqət həman cümbüşهای etirazı imanən cümbüş kargeri və ya müəllimlərin və bazışəstələrin və danışçıların və arvadların cümbüşlərinin pişro və rəhbərləridir. در həqiqət kamilən bir-birinə düyünlənibdir, kamilən bir-birinə irtibatı vardır. Yəni indi ələn bu günləri biz görürük kargər be xatir hüquq şu xiyabana və gəlir fərmandarı qabağında etiraz edir. Ya müəllim və bazışəstə gəlir deyir, ağa mən bu hüququ da istəmirəm, eləyə bilmirəm yaşayam. Ya fərzən məsələn təhsil rayqan olan, mən behdaşlı dərmanı kamilən münasib və در şəhər bir dənə insanı istəyirəm. Baxın bunlar hamısı o gün ki, cəmaat töküləcə xiyabana həman bu pişo adamlar, həman rəhbəranın cümbüşaya etirazıdırlar ki, müxtəlif şəhərlərdə töküləcəklər və cümbüş sərnüqunini در həqiqət təşkil edənlər bunlardılar. Buna görə mənim etiqadıma kamilən bir-birinə rəbti vardır və əgər cümbüşü danışçı, cümbüş kargəri, cümbüşü müəllimlər və vazişəstələr və pərəstarlar və ya kargəran rahən sərtasəri şəkildə çıxıldı, در həqiqət bunlar sabahları xiyabanda həman o cümbüş sərnüquninin rəhbərlik edənlərdir və etirazları hidayət edənlərdir. Cümbüş sərnüquni mənası odur ki, bu kargəri ki, böyle hüququnu alanmır və bağlı yaşayanmır, yol müəllim və bazışəstə sabahları cəmaat dəstəcəm hamı töküləndə xiyabana, bunu özləri də bədənəyə, bu cümbüşləri tökəcəklər xiyabana və benim biz deyirik ki, iskeleti, sazmandehiz və sazmanyabiyə cümbüşlərini elə həman bu feyli cümbüşlərini, etirazlarının, pişrolarının tərəqi ilə təşkil tapır və bunu bu adamlar در həqiqət sabahları həman sazmandehan cümbüşü sərnüqunidir. Bəli.
فراز فریسیز در از فعالین حزب کمونیست کارگری و رهبران عملین وظیفesini nəminədir bu cümbüşün müqabilində və ona nə cür kömək eləyirlər ki, bu cümbüş oç tuta, qüdrətmənd ola və qabağa gedə? من اعتقادم به اصطلاح فعالین و اعضا و کادرهای حزب کمونیست کارگری iki قسمت دارند. یک قسمت در حقیقت داخل کشور دارند، یک قسمت در الان خارج کشورdə bir icbar və hər hal əgər qalsaydılar İranda adam bu əza və kadrlar da həqiqət çoxdan tutulardılar və ödəncələrlə buna görə xaricdədirlər. Vəli indi به خاطر اینکه الان imkan istifadə از internet var və fəzai məcazi kamilən bu icazəni verir. Mənim etiqadımda da mərzlər sınırdır. Elə əza və kadrهای daxil و خارج کل بدنه به اصطلاح حزب کمونیست کارگری bu etirazlarda daxildir. Bu vəzifələrin mənim etiqadıma budur ki, tamam پیشروان və əzای bu təşəkkülləri ki var dinlərdən təşəkkül kargerlərin içində və müəllimlərin və bazışəstələrin içində və örgütlərin cümbüşlərin içində mənim etiqadıma da indi o zamandır ki, tamam bu پیشرو adamlar gərək Hizb Komünist Kargeriyə yapışarlar. Nəinki ələnən tərəf fəal kargeridir deyə mən Hizb Komünist Kargerinin uzvuyum, ya katkıyam. Bəlkə budur ki, bunlar hamısı hizbə yapışırlar və hizb onlar min demək olar sərtasər İranda fəal və mesela پیشروان bu cümbüşləri öz içindəki mesela yer verən və Hizb Komünist Kargeri bu tərəfdə eləyə biləcəkdir. Cümbüşهای tudeyini dərs alitərin şəkildə bunları sazmandehlər edir. Və bizim vəzifəmiz budur. Əgər daxili mesela İranda bizim fəallığımızın vəzifəsi budur ki, tamam bu پیشروان اجتماعی birbirinin kənarında kamilən müşəkkil və sazman verər və bunları hizbə dəvət edir və hizbi eləyər. Yəni hizbin siyasətləri به نوعی indiyə kimi göstəribdir. Hətta etiraf خود مثلا رهبران جمهوری اسلامی و مسئولین قضایی جمهوری اسلامی در حقیقت bu fəallar həman Hizb Komünist Kargeri İranın siyasətlərini və sözlərini mətrəh edirlər kənd xiyabanda. Vaxtı ki bu cürdur, binabərin biz gərək çox qəvi surətdə bicr edək ki, bədəni təşəkkülهای tudeyی tamam cümbüşهای etirazda در حقیقت bunlar hamısı hizbin əza və kadrları olarlar və bu şəkildə biz edə biləcək öz mesela alternatif ayəndə camiəni از طریق حزب به عنوان رهبر و سازمانده انقلاب آتی ایران bunu مثل مهرimizi bırak ve icazə verməyək. Heç gune cərəyanat rast və nasyonalist və ya məsələn müxtəlif cərəyanat siyasi ki sərmayədarlıq ilə saxlayırlar. Bunlar da ayəndə siyasi yanında nəqşlər olmuyor. Yəni bizim hizbin bu ünvanı rəhbər və sazmanda inqilab olmağı mənutdur buna ki biz fəalin hizb tamamen bu پیشروان مثلا جنبش‌های etirazını hizbin siyasətlərindən kamil aşina eləyək və hizbi təbdil eləyək bir dənə hizbi ki tamam bədəni kardisi və üzvü hamısı rəhbəran cümbüş‌های etirazı kargeran, müəllimlər, bazışəstələr, cavanlar və bəli. Bir dəqiqə vaxtımızdan qalıbdır Fəraz Azadə. Bu dəqiqənin içində siz işarə elədiniz ki, vəzifə kadrlar və fəalin hizb nəminədir. Burada rəhbəran əməli də vardı der. İranda cümbüşü hidayət edirlər və bunların vəzifəsi qıbalı cümbüşün qabağında nə cür eləyə bilərlər bu cümbüşləri bir-birinə irtibat verələr və zəncirvar bir-birinə vəsl eləyərlər? Nə yollar vardı bunlara? Baxın, çərxanalarda və həmintor besla amuşva və işte müəllimlərin içində, bazışəstələrin içində bir seri müşəxəs rəhbəran əməli var ki, bunların nəqşləri var, etirazları sazman verməkdə və etirazı kədə xiyabana çəkməkdə və ya məsələn idarə-i karın və ya məclisin qabanı çəkməkdə bu adamların nəqşləri var. Bunlar həman rəhbəran əməli etirazatdırlar. Bu rəhbəran əməlinin vəzifəsi budur ki, mənim etiqadıma bu günləri televizyon kanalı Cədid ki, bir dənə 24 saatə televizyondur və milyonlar dinlənməsi var. از طریق کانال جدید bu fəalin və rəhbəran əməli eləyə bilərlər. Siyasətهای حزبنا آشنا olur və siyasətهای حزbi sazmandehی
اعتراضات دادن و سازماندهی تشکل‌های توده‌ای در حقیقت سیاست‌های حزبی عمل edirlər. Bu tərik nədir ki, biz eləyə biləcəyik, öz möhrümüzü bir rahatı elə bilək az ki, bu fəaliyyət və rəhbəran əməli möhrümüzü etirazata bıraq və möhrümüzü ayəndə siyasi İrana möhkəm bıraq və radikaltərin alternativ siyasini برای اینکه سرمایه‌داران götürək və bir dənə camiye azad və bərabər quraq از طریق bu rəhbəran əməl olacaq. Bəli, çox məmnun Fəraz Azad برنامه همبستگی İnsanidə şirkətlərimizin vaxtımız ələn qurtarır. Xahiş edirəm, çox məmnun və mən də təşəkkür edirəm. Çox məmnun. Əziz tamaşaçılar, برنامه همبستگی İnsani saat 6:01 İran zamanı tamaşa edə bilərsiniz. Əziz tamaşaçılar, برنامه qədərə şad və xoş qalın.